Ola bilməz bir insan Hüseyni sevsin, amma bu millətin şəhidləri unutsun. Ola bilməz bir insan Hüseyni sevsin, amma şəhid mübarizi unutsun. Qarabağ şəhidləri unutsun, 20 yanvar Xocalı şəhidləri unutsun. Əgər unudubsa, o Hüseynçi ola bilməz və mümkün deyil. Şəhidli bir zirvədir. İmam Hüseyn fəth elədi o zirvəni. Əşrəful mavt qətlu şəhədə. Ən gözəl ölüm hədislərdə var, ən gözəl ölüm şəhadətdir. Allah Quranda şəhidlikdən danışanda buyurur, ehdəl husnəyəyni, şəhidlik gözəlliyin özüdür, gözəlliyin özüdür. Qur'an-ı Kerimdə ayə var, Rəbbəna, atina, fid dünya həsənətən, ilahi, bu dünyada mənə gözəllik bəxş elə. Gözəllik nədir? Biz Allahdan gözəllik istəyirik. Əgər bu duamız qəbul olsa, biz şəhid olmalıyıq. Qardaş, bu getməyir.